Salam hörmətli kanal izləyicilərimiz. Kanalımıza xoş gəlmisiniz. Sabunçu rayonu Zabrat Məhəmmədli yolunda mərkəzi yoldan 50 metr məsafədə yeni bir həyət evi satışa çıxıb. Dəyərli kanal izləyicilərimiz, zəhmət olmasa videomuzu sona dək izləyin. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Və videomuzu bəyənməyi, kanalımıza abunə olmağı unutmayın. Ev 2,2 sot torpaq sahəsində inşa olunub, 3 otaqdan ibarətdir. 11 daş kürsülü və çüt daşdır. Evin aşağısında əlavə yardımcı otaqları da var. Həyətinə girişdə sol tərəfdə əkin əkmək üçün yer saxlanılıb. Evdə hal-hazırda tamamlanma işləri gedir. Sənədi kupçadır. Qiyməti videonun aşağı hissəsində qeyd olunub. Real alıcıya qiymətdə razılaşmaq mümkündür. Daha ətraflı məlumat almaq üçün bu nömrə ilə əlaqə saxlaya bilərsiniz. 055 737 45 48 nömrəmiz ekranda da qeyd olunub. Dəyərli kanal izləyicilərimiz bu və ya başqa elanlar üçün kanalımıza müraciət edə bilərsiniz. Və biz daxil oluruq evə. Ev gördüyümüz kimi koridor sistemi ilə tikilir. Evə girişdə sağ tərəfdə mətbəx yerləşir. Biz daxil oluruq mətbəxə. Mətbəxin ölçüləri 3,80-in 5-ədir. Pəncərəsi həyətə baxır. Mətbəxdən keçirik, koridordan sol tərəfdə zal yerləşir. Zalın da pəncərəsi həmçinin həyətə baxır. Ölçüləri 4-ün 6-yadır. Onu da qeyd edim ki, evin divar kağızları da vurulub, elə təhvil veriləcək. Və koridorun sonunda 2 yataq otağı yerləşir. Bu bir yataq otağıdır. Bu yataq otağının ölçüləri 4-ün 5-ədir. Evin kommunal və kombi xətləri çəkilib. Keçirik digər bir yataq otağına. Koridorun sonunda sağdakı yataq otağıdır bu. Bu otağın ölçüləri 4-ün 4-ədir. Və koridorun sonunda sağ tərəfdə sanuzel yerləşir. Bu da evin sanuzelidir. Və dəyərli kanal izləyicilərimiz, biz izlədiyiniz üçün təşəkkür edirik. Yeni elanlarımız barədə məlumat almaq üçün kanalımıza abunə olmağı unutmayın.